Salam əleyküm dostlar, hər vaxtınız xeyir olsun. Necəsiz, nə var, nə yox? Mən də meşəyə gəlmişəm. Ayaqlarımda xizəklər. İlk dəfə ki xizəklə gedirəm. Səndimə çox çətin imiş. İlk dəfə. Baxın meşə. Mən tək deyiləm. Arxada bir rus dostum gəlir. Amma o xizəksizdir, gəzə bilmir. Bir oz ağacı da. Bu sasnadır. Dostum Vitiya gəlir, uzaqdadır. Gəlmişik, düşmüşük bu Sibirin küçələrinə. İş dalıca. Soyuq Sibir. Qarda gəzmək olmur. Mən də ilk dəfə də xizəkdə gedirəm. Milyoner ölkənin kasıb evladları gəlib Sibirə pul qazanmağa. Ayda 1000 dollar pul üçün gəlmişik, düşmüşük bu Sibirə. Allah eləsin 1000 dollar öz vətənimizdə qazanaq. Sibirə gəlməyək. Vektor uzaqdadır. Uşaqlar da deyir, atamız işə gedib. Rəhmətli nənəmin bir sözü var idi. Elə talış dilində deyərdi ki, Ürsət bekartakəsi kə xaraba bombandı. Yəni, Ürsət çıxardanın evi xaraba qalsın. Mən də uşaqlarımın üzünü görə bilmirəm. Uşaqlarım səpələnib. Balalarım səpələnib, hərəsi bir yana. Onun sözü düşdü yadıma. Kim bilərdi ki, gəlib töküləcək bu Sibir küçələrinə, Sibir meşələrinə. Vektor uzaqdadır. Yaxşı, sağ olun, hələli. Baxın, geyinmişəm. Xizək. Amma çox yaxşı havası var. Sağ ol deməmişdən, qabağın demək istəyirəm ki, gözəl havası var. Özüm də tərləmişəm. Soyuq da yeməsə yaxşıdır. Bu yolu özü burada cığır var, çünki bu yolu özüm getmişdim. İndi qayıdıram öz yolumu. Birinci dəfə gələn daha çətin olur, indi qayıdıram biraz rahatdır. Vektor görsəm, ayızad gəlib yer adamı. Qışda əsasən ayılar yatır. Özlərinə yuva düzəldib yatırlar. Əgər o ayılsa, ac olur, quduzlaşır, insanları yiyə bilər, parçalaya bilər. Ümidvaram ki, ayı bizə bir gün dəyməz. Ayı yəqin yatıb. Vektor yoxdur. Vektor da gözləmək lazımdır. Vektor yoxdur. Uzaqdadır. Mən görürəm uzaqda. Mən kamera görsəm bir, mən görürəm. Yaxşı dostlar, hələlik. Öz bizdən müğayət olun. Bir daha çəkirəm sizin üçün biraz Sibirin meşələrini. Sağ olun, hələlik.